2016-cı ilin 11 fevral tarixində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları tərəfindən külli miqdarda qaçaq malın dövlət sərhədindən keçirilməsinin qarşısı alınıb. Qazax rayonunun Babakər yüksəkliyi istiqamətində yerləşən sərhəd zastavasının xidməti sahəsindən Gürcüstandan Azərbaycan Respublikasına qaçaq malın keçirilməsi barədə daxil olmuş məlumat əsasında ehtimal olunan ərazidə axtarış tədbirləri həyata keçirilib. Bu tədbirlər nəticəsində saat 03 radələrində dövlət sərhəd xəttinin yaxınlığında dövlət nömrə nişanı 35BH057 olan KAMAZ markalı nəqliyyat vasitəsinə 5-6 nəfər tərəfindən iri buynuzlu malqaranın və müxtəlif ölçülü bağlamaların yüklənməsi aşkar edilib. Axtarış qrupu tərəfindən yaxalanarkən havanın qaranlıq və dumanlı olmasından istifadə edən sərhəd pozucuları qaçaq malı hadisə yerində qoyaraq Gürcüstan istiqamətində geri qaçmağa müvəffəq olublar. KAMAZ markalı nəqliyyat vasitəsinin sürücüsü sərhədçilərin havaya xəbərdarlıq atəşinə məhəl qoymayıb, avtomobili yüksək sürətlə hərbi qulluqçuların üzərinə sürərək onların həyat və sağlamlığı üçün ciddi təhlükə yaradır və hadisə yerindən uzaqlaşmağa çalışıb. Sərhədçilər tərəfindən məlumatlandırılan dövlət yol polisi əməkdaşlarının saxlama tələbinə tabi olmayan nəqliyyat vasitəsinin sürücüsü qurulan maneəni vurub keçib, avtomobilin yük yerindəki qaçaq malı yerə salaraq onu təqib edənlər üçün maneə yaratmaqla qaçmağa cəhd göstərib. Həyata keçirilmiş tədbirlər nəticəsində KAMAZ markalı nəqliyyat vasitəsi Axstafa rayonunun Poylu kəndi ərazisində saxlanılıb. Avtomobilin sürücüsünün 1980-ci il təvəllüdlü Qazax rayonu Daşsalahlı kənd sakini Süleymanov Samir Siyavuşoğlu olduğu müəyyən edilib. Əməliyyat axtarış tədbirləri nəticəsində 6 baş at, 30 baş buzo və 12 bağlamada 90 atda 44374 ədəd müxtəlif dərman preparatlarından ibarət qaçaq mal aşkar edilib. Faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Şalə Bayramlı, Ceyhun Rasimoğlu, Səs TV.